Salam, hörmətli müəllimlər. Mən Günel Bayramova, Taimli, Təhsilində Araşdırma və İnkişaf Mərkəzinin Azərbaycan Dil və Ədəbiyyat müəllimi kimi fəaliyyət göstərirəm. Taimli yanaşım, Bakı Atatürk Liseyində də Azərbaycan Dil və Ədəbiyyat dərslərini tədris edirəm. 9 illik pedaqoji fəaliyyət dövrümdə Bakı şəhərində müxtəlif tədris müəssisələrində müəllim vəzifəsində çalışmışam. Müstəqil qiymətləndirmə mərkəzində Azərbaycan Dil və Ədəbiyyat fənni üzrə imtahan suallarının yazılması və yoxlanılması prosesinə rəhbərlik edirəm. Azərbaycan Dövlət Pedaqoji Kollecinin ibtidai sinif müəllimliyi üzrə subbakalavr dərəcəsi, Bakı Slavyan Universitetində filologiya ixtisası üzrə bakalavr dərəcəsinə yiyələnmişəm. Təhsildə keyfiyyətin təmin olunması üçün müxtəlif seminarlara, konferanslara qoşulmuşum. Bununla yanaşı, müasir təhsil modulu olan sistemin təlimlərində yaxından iştirak etmişəm. Təhsildə Yeni Çağırışlar Forumunun fəal iştirakçılarından olmuşum. Bilik və bacarıqlarını artırmaq, yüksək nəticə əldə etmək istəyirsənsə, sən də peşəkarlarla Taimdə bizimlə hazırlaş.